Mitral qapaqlar sol qulaqçıqla sol mədəcik arasında yerləşən iki taylı qapaqlardır və bu qapaq taylarına sol mədəciyin papilyar əzələlərinin bətər xordaları birləşir. Mitral qapaq prolapsı sol mədəciyin yığılması zamanı, ürəyin sistolası zamanı qapaq taylarının sol qulaqçıqla doğru əyilməsidir. Mitral qapaq prolapsı bütün ürək qapaq anomaliyaları arasında ən geniş yayılmış formadır. Mitral qapaq prolapsının əsas səbəbi qapaq strukturunda sistemində və sol mədəciyin əzələ bətər sistemində olan struktur dəyişikliklərdir. Bundan başqa mitral qapaq prolapsı birincili və ikincili ola bilər. Birincili prolaps anadan gəlmə hal hesab olunur. İkincili prolaps isə hər hansı bir digər xəstəliyin ağırlaşması kimi nəzərdən keçirilir. Əsas səbəblərdən revmatik ürəyin revmatik xəstəliyi və ürəyin işemik xəstəliyidir. Bəzən bu səssiz, simptomsuz da keçə bilər, amma qeyri-spesifik bəzi əlamətlər də verə bilər. Bunlara döş qəfəsində yüngül ağrılar, təng nəfəslik, ürəkdə çırpınma hissi, baş ağrıları, baş ərlənmələr, təng nəfəslik və bu kimi hallar aid edilir. Mitral qapaq prolapsı əsasən yüngül, orta və ağır dərəcəli ola bilər və bir neçə ağır ciddi fəsad törədə biləcək ağırlaşmalar verə bilər. Bu ağırlaşmalar əsasən mitral qapaq çatışmazlığı ilə başlayır. Mitral qapaq çatışmazlığı qapaq prolapsının irəli dərəcəsində meydana gəlir və ürəyin yığılması zamanı qanın bir hissəsinin sol qulaqçığa qayıtması deməkdir. Bunun özünün də 4 dərəcəsi ayrı olunur və 2-ci dərəcədən başlayaraq artıq bu özünü klinik əlamətlərlə, simptomlarla özünü biruzə verir. Ən həyat üçün təhlükəli ağırlaşması qapaq taylarına birləşən vətər xordalarının yırtılmasıdır. Bu əksər hallarda ölümlə nəticələnir, əgər vaxtında müraciət olunmazsa həkimə və bundan başqa həmçinin ürək çatışmazlığı, tromboembolik ağırlaşmalar, qulaqçıqların səyriməsi kimi ciddi ağırlaşmalar da verə bilər. Mitral qapaq prolapsının diaqnostikası çətinlik törətmir. Burada əsas qızıl standart müayinə metodu exokardioqrafiyadır. Heç bir müalicə təyin olunmur yüngül dərəcədə, sadəcə vaxtaşırı exokardioqrafik müayinələrin aparılması vacibdir. Daha ağır hallarda qapaq strukturu vətər əzələ strukturunda struktur dəyişiklikləri baş verərsə, cərrahi əməliyyat aparılaraq rekonstruktiv, yəni bərpa edici, qapaqda bərpa edici əməliyyatın aparılması göstərişdir. Ümumiyyətlə götürəndə mitral qapaq prolapsının proqnozu qənaət bəxşdir. Çünki ilkin dövrlərdə heç bir ağırlaşma, fəsadlar vermir. Sadəcə vaxtaşırı həkim müayinəsindən keçmək və düzgün təqib olunmaqda fayda var.